Salam ola o şəhid-i səid-i sərməstə ki qurdular şəb-i həftin kecavələr üstə. Salam ola ağamın əllərə düşən əlinə. Salam ola ağamın qəflətən sınan belinə. Salam ola ağamın səngisar olan başına. Sedada şamə tərəf rəhsifar olan başına. Salam şimrin əlində qalan yalalı başa. O halda xeymələrə naciran baxan ağam. Salam qətli cəhə xeymədən oruç gedən. Salam ola orucun axşam aşbiyan.